Bugün daha yaxşı verilişimizin qonağı Natiq Cəfərlidir. Real Partiyasının icraçı katibi Natiq Cəfərli. Natiq bəy, salam. Salam, xoş gördük. Natiq bəy, mən istəyirəm bugünkü söhbətimizi belə deyək də artıq bu 2-ci Qarabağ müharibəsindən 1 ilə yaxın vaxt keçir və bu müharibə vaxtı, müharibədən sonra və Azərbaycan qələbəsindən sonra belə bir gözlənti var idi. Şəxsən məndə də, məncə bir çox adamlarda da və mən özüm də bunu, belə deyim də, müxtəlif qərb dairələrində bunu izah etməyə çalışırdım ki, bu qələbə Azərbaycanı çox ciddi şəkildə dəyişə bilər. Və dəyişdi əslində. İstənilən halda dəyişdi, amma daha çox dəyişə bilər. Azərbaycana ciddi siyasi və iqtisadi dəyişikliklər də gətirə bilər. O vaxt bir çox belə deyim, xarici ekspertlər bunu açıq da deyirdilər, yazırdılar məqalələrdə, deyirdilər ki, bu İlham Əliyevin hakimiyyətini möhkəmləndirəcək və Azərbaycanda demokratiya, insan haqları, bütün bu sahələrdə elə bil ki, Azərbaycan geriyə gedəcək. Bugün də mən bəzən məqalələr oxuyuram ki, artıq belə də ən belə tənqidçi yazarlar Azərbaycanda, hansı ki, dünya mediasında çıxır, bu barədə yazırlar ki, müxalifət yoxdur, yəni Azərbaycanda ümumiyyətlə siyasət yoxdur, yəni vəziyyət bu bir il ərzində əvvəlkindən daha pis olub. Mənə maraqlıdır, bax, siz bu Real Partiyasının icraçı katibi kimi, sizin partiyanızın parlamentdə mən bildiyimə görə yeganə müxalifətçi, yəni Erkin Qədirli parlamentdədir. Yəni siz neçə olmasa bir dənə deputatınız var parlamentdə. Və bir ildir bu proseslərin içindəsiz, hökumətlə dialoq gedir, danışıqlar gedir. Bugün siz necə dəyərləndirirsiniz? Yəni Azərbaycan bir ildən sonra sırf bu siyasi sistemin inkişafı baxımından, Azərbaycan cəmiyyətində siyasi dəyişikliklərə, gözləntilər baxımından biz hardayıq ölkə olaraq? Əslində, bir illik vaxt keçir müharibədən, 44 günlük savaşdan demək olar ki, bir il artıq vaxt keçir. Amma çox şey dəyişib, yəni yeni reallıq yaranıb ən azından. Azərbaycanın uzun illərdir çiynində olan bir yük var idi, ciddi bir yük var idi. O yükün götürülməsi həm şəhidlərimizin, həm ordumuzun qol gücünə, həm siyasi hakimiyyətin atdığı addım, xarici siyasətdə atdığı doğru addımlar hesabına müəyyən dərəcədə o problem həll olundu. Həm də ona görə bu vacib məsələdir ki, Azərbaycanda bir çox proseslərə daha doğrusu maneçilik yaradan faktor işğal faktoru idi. Və biz bunu bəyənsək də, bəyənməsək də Azərbaycan hakimiyyəti uzun illərdir bu işğal faktorunun mövcudiyyətini Azərbaycanın daxili siyasətində ən belə kəskin şəkildə istifadə edilən bir arqumentə də çevirmişdi. Yəni, müəyyən dəyişikliklərin problemli olduğunu həm də onunla izah olunurdu ki, işğal faktoru var, bu işğal faktoru ilə bağlı problemlər var, bu problemlərin həlli üçün zamana ehtiyac var. Ən azından bax, bu situasiya dəyişdi. İlkin olaraq, yəni torpaqlarımızın böyük bir hissəsi işğaldan azad olundu. Mənə elə gəlir ki, hətta cəmiyyət olaraq hələ tam da anlamırıq biz nəyin baş verdiyini, nə qədər böyük bir hadisənin baş verdiyini. Çünki təsəvvür edin, 127 kilometr İranla yeni sərhəd zolağı yarandı. Hansı ki, müstəqillikdən sonra demək olar ki, o zolağı itirmişdik. 411 kilometrə yaxın Ermənistanla yeni sərhəd zolağı yarandı. Halbuki bu, bir il yarım bundan qabaq bunu təsəvvür etmək çox çətin idi. Çünki Ermənistanda uzun illərdə 25-26 ilə yaxın belə bir təsəvvür var idi ki, Ermənistan sərhəddi, Azərbaycanla sərhəd hardasa Ağcabədidən başlayır, hardasa Tərtərdən başlayır, hardasa Beyləqandan başlayır, Horadizdən başlayır. Və indi birdən-birə Kafanın və yaxud da Ermənistan şəhərlərinin çox yaxın bir yerində Azərbaycan sərhəd
qurğuları peyda olur. Azərbaycan əskəri ora gəlir və sərhədin dəqiqləşdirilməsi ilə bağlı işlər görür. Yəni çox fantastik bir, yəni il yarım 2 il bundan qabaq təsəvvürümüzdə olmayacaq bir dəyişikliklər idi. Həm də bu beynəlxalq münasibətlərə təsir elədi. Azərbaycanın beynəlxalq münasibətlərinə təsir göstərdi və ən az müzakirə olunan məsələlərdən biri də ondan ibarətdir ki, məncə bu haqda daha geniş düşünməyə dəyər cəmiyyət olaraq. Hakimiyyətin özü üçün də yeni situasiya yarandı axı. Yəni İlham Əliyevin özü üçün, Azərbaycan hökumətinin özü üçün bugünə qədər olunmayan yeni situasiya yarandı. Bu qonşularla münasibətlərin yenidən dizayn olunmasına şərait yaradacaq. Mümkün deyil bunu etməsək. Bu yeni ittifaqların qurulmasını və inkişaf elətdirilməsini tələb edən faktora çevriləcək. Bu həm daxili siyasətdə artıq o bəsit idarə etmə modelindən daha qəliz və daha çox səsli, bəzi problemləri amortizasiya edə biləcək daxili sistemin yaranmasını özündə ehtiva edir. Yəni bu tələblər olur. Mən əslində belə məhz bu bir illik dövrü götürsək, vəziyyətin pisləşməsinə doğru hansısa bir addımın atıldığını görmürəm açığı. Yəni, siyasi həbslər məsələn, böyük ölçüdə dayandırılıb, siyasi baskılar böyük ölçüdə dayandırılıb. Problemlər varmı? Var. Siyasi məhbuslarla bağlı problem tamamilə həll olunub mu? Xeyr, hələ həll olunmayıb. Amma artıq o keçən, əvvəlki illərdə olan münasibətlərdə, əvvəlki illərdə olan problemlər yaşanmır ən azından. Və yaxud da hökumətlə müxalifət nümayəndələri arasında, o cümlədən Real Partiyası arasında danışıqların nəticəsi olaraq müəyyən problemlərin həlli yolunda müəyyən istiqamət alına bilirmi? Alına bilir. Məsələn, QYD qanunvericiliyi ilə bağlı bir ildən çox, il yarıma yaxın biz müəyyən təmaslardan sonra indi payız sessiyasında QYD qanunvericiliyinə pozitiv dəyişikliklər parlamentin gündəliyinə salındı rəsmi olaraq. Və oktyabr ayında bu dəyişikliklərlə bağlı ilkin layihə təqdimatı olacaq parlamentdə. Bu da yəni pozitivə doğru atılan bir addımdır. Hə, biz gözləyirdik ki, müharibədən sonra, yenə təkrarım, hələ bir ildən də az vaxt keçib də, noyabrın 10-unda bir il sayğacı tamamlanacaq. Biz gözləyirdik ki, bu bir ildən də az müddət ərzində hər şey dəyişəcək. Bu mümkün deyil. Bax, problem orada yaranır. Yəni, bir kəsimdə bir gözlənti var idi ki, çox qısa zamanda çox köklü dəyişikliklər olacaq. Bu sistemin özünün oturuşması üçün 30 il keçib. Yəni, 30 illik bir sistemin 10 aya, 11 aya, 12 aya köklü dəyişikliklərə uğrayacağını kim gözləyirdisə, mənə elə gəlir ki, səhv oradadır. Yəni, yanlışlıq oradadır ki, bu gözlənti formalaşmışdır ki, çox qısa zamanda çox kəskin və ciddi dəyişikliklər olacaq. Elə deyil. Biz bunu bilirik, görürük. Və bizim düşüncəmiz ondan ibarətdir ki, harada imkan və harada çıxış yolları ilə bağlı, ya danışıqlar yolu ilə, təmaslar yolu ilə, müxtəlif üsullarla, harada problemlərin həll etmək üçün addımlar atmaq lazımdırsa, atmaq lazımdır. Gerisinə müəyyən zamana ehtiyac yaranacaq. Yenə təkrarım, Azərbaycan hakimiyyətinin özü üçün də çox yeni bir situasiya yaranır. Və o daxili çox sadə bir sistem, hansı ki uzun illərdir Azərbaycanda formalaşmışdı, idarə etmə sistemi. O idarə etmə sisteminin bu yeni reallığa cavab vermədiyini də artıq görürük və bəzi addımlar da bunu sübut edir. Onlar bax, belə bir sual verim. 30 il sistem yaranıb və işləyir. Yəni, biz eyni hakimiyyətdir, eyni sistemdir. Və axı niyə bu sistem dəyişdirilsin? Təhlükə varmı? Yoxdur. Yəni bu belə deyək, mən özüm sevmirəm bu bölgünü, amma faktiki olaraq belə deyək də adını qoyaq, klassik müxalifət var, hansı ki deyir ki, yox, biz məhz küçələrdən bu mübarizədən gələcəyik hakimiyyətə və hakimiyyət gedəcək. Bu sistem gedəcək, tam gedəcək. Yerinə nə olacaq bilmirik, amma bu belə olacaq. 30 ildir bunu deyirlər və ildən ilə əslində o, belə deyim də, güc balacalaşıb, marginallaşıb və amma yenə də dediklərini deyirlər. Kimsə ona inanır, kimsə deyir ki, bu ümumiyyətlə yəni mümkün deyil. Azərbaycan artıq başqa bir galaktikaya uçub gedib, yəni ki, elə dəyişikliklər Azərbaycanda alınmayacaq. Bir də var real. Real deyir ki, yox, danışıqlar yolu ilə, təmaslar yolu ilə, daha sivil yollarla biz bu olan vəziyyəti daha yaxşı
istiqamətinə dəyişdirməyə cəhd eləməliyik. Amma mən özümə bir sual verirəm ki, axı bu vəziyyətdə, hal-hazırki vəziyyətdə, xüsusilə belə böyük bir tarixi qələbədən sonra, yəni İlham Əliyev öz hakimiyyətini, bu sistem öz hakimiyyətini tam möhkəmlədəndən sonra hardadır o insentiv, hardadır o stimul ki, hakimiyyət yeni başqa bir siyasi sistem qursun. Misal üçün, əgər biz sual versək ki, misal üçün Azərbaycanda müxalifət varmı? Üzr istəyirəm əvvəlcədən, ümid edirəm xətr özə dəyməz. Mən hesab edirəm ki, müxalifət yoxdur Azərbaycanda. Çünki mənim üçün ondan asılıdır ki, kimsə sizi müxalifət saymır. Kimsə, nə bilim, AXCP-ni müxalifət saymır və s. Hamı bir-birinə deyir ki, siz satılmısınız, onlar satılıb, bunlar çox primitivdir bu söz. Yox, amma müxalifət dedikdə, şəxsən, yəni o aslıdır sən müxalifət sözünə hansı məna verirsən. Mənim üçün, mən müxalifət deyəndə, mənim üçün müxalifət dövlət sisteminin, infrastrukturunun tərkib bir hissəsidir. Yəni o orada yoxdursa, artıq ona mənim müxalifət anlayışıma o belə deyim də müxalifət sözü artıq uyğun gəlmir. Bu mənada misal üçün Britaniyada, Böyük Britaniyada müxalifət var. Kölgə kabineti var. Amerika Birləşmiş Ştatlarında müxalifət var. Gəlir hakimiyyətə, gedir hakimiyyətə, amma müxalifət var. Müxalifət sistemin bir hissəsidir. Bu mənada Azərbaycanda Erkin Qədirli deyir ki, fraksiya yoxdur. Özü keçən intervyularda elə o da dedi ki, yəni müxalifət yoxdur. Yəni o mənada ki, yəni parlamentin heç bir fraksiyası yoxdur ki, desin ki, biz müxalifəti və ciddi şəkildə hakimiyyət uğrunda, nə bilim, baş nazir və yaxud hansı bir vəzifələr uğrunda mübarizə aparırıq. Belə bir şey yoxdur Azərbaycanda. Və əgər bu hökumətin, bu sistemin stimulu yoxdursa, bu sistemi yaratmağa, bu hardan gələ bilər? Məsəl üçün, 50-ci illərdə Türkiyədə İnönü belə bir hakimiyyət öz daxilindən böldü bunu iki yerə. Dedi ki, indi olacaq siz müxalifət. Amma orada da NATO-ya üzvlük məsələsi var idi. Mən suala gəlirəm. Yəni ki, baba, Türkiyədə bu hakimiyyətin daxilindən oldu. Məsəl üçün, bizdə klassik müxalifət düşünür ki, məsəl üçün də bu liberal demokratik ölkələrdə necə bunu təsəvvür edirlər ki, bütün ölkələrdə bu belə olub. Elə olmuyor. Türkiyənin özündə bu tam başqa bir yolla baş verib. Yəni müxalifətin yaranması, düzdür? Yəni onlar hansısa Britaniya yolu ilə getməyiblər. Yəni o Türkiyə öz yolu ilə gedib və indi pis yaxşı siyasi sistemlər var. Hardakı müxalifət yenə də sistemin tərkibi hissəsidir. İnstitusionaldır, bəli. Yəni İstanbul kimi bir şəhərin rəhbəri, Ankara kimi. Yəni müxalifət liderləridir. Hələ Erdoğan kimi bir prezidentin hökumətində, yəni indi mənə maraqlıdır. Yəni siz necə düşünürsünüz? Hökumətin, İlham Əliyevin bu siyasi sistemi, hansı ki bu hakimiyyətin maraqlarına artıq 30 ilə yaxın ki xidmət edir. Hansı stimul var ki bunu dəyişsin? Varmı o stimul? Çox gözəl sualdır, amma gəlin əvvəlcə bu müxalifət anlayışına biraz açaq da. Çünki çox ciddi məsələdir bu. Mənim üçün müxalifət institutlaşmış alternativləri təklif edə biləcək bir qurumdur, bir institutdur. Yəni müxalifət olmaq azdır. Müxalifətdən başqa alternativ fikirlər də təqdim etmək. Məsələn, sən deyəndə ki, İlham Əliyev niyə Xankəndinə getmədi? Onun alternativini də deməlisən. Mən elə şey deməmişəm ha. Sizi demirəm. Bəzi oponentlərimiz də olub, yəni bəzi efirlərdə də olub. Yəni kimsə bunu iddia eləyirsə, məsəl üçün deyirəm də, çox belə ən çox populyar gedən. Onlarlıq olsa onlar Təbrizə də gedərlər. Yəni hə, Dərbəndə də gedərlər, Moskvaya da gedərlər. Yəni söhbət ondan gedir ki, sən nəyisə deyirsənsə, onun alternativini göstərmirsənsə, qeyri-ciddi alınır. Azərbaycanda müxalifətçilik anlayışı uzun illər, təqribən elə 25-30 ilə yaxındır ki, alternativ təqdim edilmədən hansısa sözlərin, ifadələrin xalq içində, cəmiyyət içində yayılmasından ibarət olub. Və sizin sözünüzə görə... Mən çox üzr istəyirəm. Burada bir, yəni elə bir bəzən məndə təsəvvür yaranır ki, sən, çünki bəziləri üçün artıq müxalifət, yəni sən əgər İlham Əliyevi, nazirləri, ən belə çirkli sözlərlə söymürsənsə, sən artıq müxalifət deyilsən. Sən satılmısan. Yanlış. Yəni, bəzi insanlar
qəbul eləmir ki, məsəl üçün səni kiminsə oponentivi ya kiminsə siyasətlə razılaşmadığın insanın söyməmək bu bəlkə bir tərbiyədən, bəlkə mədəniyyətdən qaynaqlana bilər. Yəni onlar üçün müxalifət yəni budur da, başa düşürsüz? Ona görə də müxalifət anlayışının primitivləşməsi prosesi baş verdi də uzun illər. Məsələn, bizim o uzun illər klassik müxalifətdə fəaliyyət göstərən dostlar var, tanışlar var. Onlar düşünürlər ki, müxalifət odur ki, İlham Əliyev nə istəyir eləsin. Məsələn, çıxıb desin ki, yer planeti yumrudur. Sən buna mütləq etiraz eləməlisən ki, yox düzdür, 3 kitin üzərində durur, arada balina tullanır qıraqdan. Yəni nəsə deməlisən bunun əleyhinə. Yəni bu çox vacib məsələdir. Mənim yadımdadır Praqada bir tədbir var idi. Orada deyəsən bu Azərbaycan vətəndaş cəmiyyətindən kimsə demişdi ki, Azərbaycanda gündə 11 nəfər insan polis işgəncəsi nəticəsində öldürülür. 3 ilin söhbətidir. Çox uzaq bir söhbət də deyil. Doğrudan da bir çox beynəlxalq təşkilatların iştirakı ilə bu söz deyiləndə mən də iştirak elədiyimə görə, tanıdıqlarına görə məndən də soruşdular ki, bu nə məsələdir? Mən həmin adamı da çox belə pis vəziyyətə salmamaq üçün, çünki uzun illər xaricdə artıq yaşayan bir şəxsdir, vətəndaş cəmiyyətinin köhnə nümayəndələrindəndir. Mən dedim ki, mən rəqəm xoşlayıram da, yəqin peşəmdən əlaqəli. Dedim 11 nəfər bir aya 330 nəfər eləyir. İlə vursaq az qala 4000 nəfər eləyir. Bu genosidə bənzər bir hadisədir. Bu Azərbaycan polisi bir ildə 4000 nəfər öldürsə, bu gizlətmək mümkün olmaz da. Bu böyük bir problemə çevrilə bilər. O adam məndən incidi sonra ki, sən xaricilərin yanında niyə mənim sözümü yalan çıxartdın? Yəni bu müxalifətçilik anlayışının bir hissəsi də bununla bağlıdır. Azərbaycanda çox təəssüf ki, yəni doğru oldu, yalan oldu, fərqi yoxdur. Amma sən gərək bunu dəstəkləyəsən. Dəstəkləmədinsə satılmısan. Əlbəttə, bu çox yanlış təsəvvürdür və ona görə deyirəm də 95-ci ildən ya 94-cü, 93-cü ildən müxalifətçilik anlayışı X gününə hesablanmış bir anlayış olub. Yəni nəsə baş verəcək, bir X günü gələcək, nəsə baş verəcək, dünyada baş verəcək, regionda mı baş verəcək, haradasa insan həyatı ilə bağlı mı nəsə baş verəcək, nəsə bir baş verəcək və bu dalğa yaradacaq və bu insanlar hakimiyyətə küçədən və yaxud da hansısa bir formada hakimiyyətə gələcəklər. Amma çox bəsit bir anlayış da var dünya siyasətini öyrəndəndə görürsən ki, küçədən gələnlər legitimləşdirilməsi, hakimiyyətin legitimləşdirilməsi addımlarını atmayan da elə küçədən də gedirlər. Amma başqa bunun institutlaşmayandan sonra o küçədən də gedir. Onlarla bunun örnəyi var. Bizim ən çox mübahisə elədiyimiz məsələlərdən biri həmişə nə olub ki, məsələn Gürcüstan örnəyi olub, Ukrayna örnəyi olub, Moldova örnəyi olub və bunu bir misal kimi bizə göstəriblər ki, görürsünüz küçədən gəldilər, hakimiyyət quruldu. Amma çox belə bəsit yanaşmadır. Gürcüstanda elitanın parçalanması oldu. Ukraynada elitanın parçalanması oldu. Moldovada elitanın parçalanması oldu. Yəni bu narıncı qalstuk taxmaqla olmadı. Narıncı şarf geyinməklə olmadı. Yəni küçədən gələnlər olmadı. Olmadı. Məsələn Yushchenko kim idi? Mərkəzi Bankın rəhbəri idi Ukraynada. Hansı ki o prosesin, o birinci narıncı inqilabın aparıcı qüvvəsi kim idi? Onların Elman Rüstəmov. Amma Paşinyan küçədən gəldi. Amma o da parlamentdən getdi. Amma axırı da yaxşı olmadı. O parlamentdən gəldi. Yəni o da yəni küçədə yəni bu proses küçədə başladı. Amma legitimləşməsi yenə seçki yolu ilə parlamentdə oldu və o adam da parlamentdən çıxmışdı. 9 nəfər səhv eləmirəmsə onun fraksiyasında ya 7 nəfər üzvü var idi. Yəni bu da vacib məsələlərdən biridir. Yəni ona görə də sualınızın birinci hissəsinə cavab vermək üçün onu deyim ki, müxalifətçilik anlayışının Azərbaycanda bir rebranding olunması, bir yenidən dizayn olunmasına ehtiyac var. Amma buna imkan vermirlər axı. Məsələn, bir qrup var hansı ki, elə bil ki, müxalifət sözünü elə bir monopoliya almaq istəyir bir tərəfdən. O biri tərəfdən də hökumət desə də yeni müxalifət haqqında danışsa da, məsələn bu seçkilər göstərdi ki, məsələn mən Erkin Qədirildən başqa konseptual olaraq, siyasi olaraq fərqli fikirdə olan bir insanın, başqa bir insanın parlamentdə olmasını məsələn görmürəm. Hansı ki, məsələn hökumət bir 10 nəfər, 20 nəfər parlamentə insan buraxsaydı, yəni bununla hakimiyyət əldən getməyəcək. Bununla, amma bu 10-20 nəfər bir yeni bir hansısa bir konseptlərlə, yeni bir yanaşma, ümumiyyətlə müxalifətin o dediyiniz rebrandinginə gətirə bilərdi. Amma bu baş vermədi. Mənə elə gəlir ki, 9 fevral seçkiləri başqa cür dəyərləndirmək lazımdır. 9 fevral seçkiləri tez seçkilərin payızda olmaması üçün keçirilmiş bir seçkilər idi. Çünki payızda müharibə ehtimallarının getdikcə artdığını nəzərə alaraq yayda payızda müharibə ola bilərdi
seçkilər də olmalı idi normalda oktyabrda. Oktyabr, noyabr. Yəni, təsəvvürlə müharibə dönəminə düşürdü də faktiki olaraq əgər belə tarixə nəzər salsaq. Ona görə bu 9 noyabr seçkiləri örnək deyil, amma siqnaldır. Hakimiyyətin özü üçün də siqnal olmalıdır ki, cəmiyyətdə seçki institutuna, ümumiyyətlə yeni müxalifətçiliyi, yeni dövlət qurulması, çox müxalifətin dövlət sisteminin tərkib hissəsinə çevrilməyinə ehtiyac var. Onun üçün də siqnal olmalıdır ki, gələcəkdə, yəni bununla bağlı müəyyən addımların atılmasından çəkinməsinlər. Hətta artıq hakimiyyətin daxilində də bəzi ən azından müzakirələr gedir yeni konstitusiya dəyişiklikləri ilə bağlı, proporsional seçki sistemi ilə bağlı. Yəni, müxalifətçilik anlayışı alternativ olma anlayışı ilə birləşməlidir. Çünki müxalifətçilik, bayaq sizin də dediyiniz kimi də, hansı kimisə söymək deyil, kimisə təhqir eləmək deyil. Ümumiyyətlə o müxalifətçilik deyil. O tık yığmaqdır. Yəni, like yığmaqdır, tık yığmaqdır. Bu, amma həmin insanların da ən böyük problemi ondan ibarətdir ki, onlar elə bilirlər ki, məsələn, həmin o söyüşə, təhqirə və yaxud da aşağılayıcı ifadələrə 1000 nəfər bəyənirsə, sabah o çağırış eləsə, o 1000 nəfər bununla bir yerdə küçəyə çıxacaq. Oradan heç bir nəfər gəlməyəcək, nəinki 1000 nəfər. Bu dəfələrlə də sübut olunur. Dəfələrlə də sübut olunur. Və bunları aldadır bu məsələ. Yəni, onlar bunda özlərini aldadırlar və özlərini aldadaraq da düşünürlər ki, müxalifətçilik elə budur və bu konsepsiyanı aparmağın ən böyük üstünlüyü bilirsiniz nədir o həmin onlar üçün? Çünki alternativ nə təklif edəcəkləri ilə bağlı özlərinin beynində bir konsepsiya da yoxdur. Da məsələn, alternativ nə? Natiq bəy, qaydaq hökumətə və dövlətə. Yəni, bax, stimul nədir? Niyə bu hökumət, bu hakimiyyət, belə deyim də, əslində istədiklərinə nail olurlar? Yəni, Qarabağın böyük bir hissəsi qayıtdı. Yəni, bu tarixi bir qələbədir. Düzdür, bəziləri deyir ki, yox, niyə Xankəndi qayıtmadı? Yəni, belə baxaq da, biz nəyimiz var idi və indi 90%-in qaytarmış olsa, bu irəliyə 90% atılmış bir addımdır. Ən azı bu məsələ. Bəli. Amma yenə də gəlirəm o stimul məsələsinə. Yəni, hökumət niyə maraqlı, İlham Əliyev niyə maraqlı olmalıdır ki, bu sistemi deyək ki, bir Türkiyə yolu ilə geçsin, yəni ya başqa bir, nə bilim, başqa bəlkə bir yollar var. Harda ki, bu müxalifət, yəni yalançı müxalifətdən söhbət getmir. Yəni, o müxalifət ki, hansı ki, dövləti, dövlət maraqlarını qəbul edir, onu müdafiə edir və yenə deyirəm, dövlətin tərkib bir hissəsidir. Protokola düşür belə. Bəli və ona görə mən bəlkə burada sistem dəyişdirilməlidir, bəlkə nə bilim bu, nə bilim İlham Əliyev tam başqa bir status almalıdır və parlament ya seçkilər tam azad keçirilməlidir ki, orada bir, iki partiya olsun, üç partiya olsun və onlar baş nazir gəlsin, geçsin və yəni yeni bir elə bir sistem olsun ki, biz həmişə deyirik dövlət maraqları, amma Azərbaycanda normal seçkilərin keçirilməsi, hansı ki dövlətin belə deyim də olmasına, onun güclü qalmasına xələl gətirməyəcək. Yəni bu sistemin özü qurulması Azərbaycanın ən böyük, yəni ali dövlət maraqlarına uyğundur və bunun zamanı yetişibmi və məndə olan sual, yenə də o suala qayıdıram ki, İlham Əliyev, bu hakimiyyət niyə bunu etsin? Bax, belə bəzi bunun işarətləri də var da. Məsələn, niyə İlham Əliyev Şuşada və Ağdamda prezidentin şəxsi nümayəndəsini təyin elədi? İcra başçıları var da orada, düzdürmü? Şuşanın da icra başçısı var, hansı ki, xalq arasında o qədər də sevilmir. Başqa rayonlarında icra başçıları var, amma paralel strukturlar yarandı. Prezidentin şəxsi nümayəndəsi. Bu onu göstərir ki, artıq ənənəvi strukturlar, ənənəvi institutlaşmamış, amma fəaliyyət göstərən idarəetmə formaları özünü doğrultmur da. Nə qədər icra başçısı həbs olundu, nə qədərsə işdən çıxarıldı, yerləri dəyişdirildi. Amma yenə də bu sistemin çalışmadığı üzə çıxır. Yəni, çox kiçik bir örnəkdir bu. Yəni, bu stimul deməzdim də, amma düşünmək üçün ən azından bir bəhanə verir hakimiyyətə ki, bax, yaxşı da nə qədər olar, 10 dənə icra başçısı tutaq, 20-sini tutaq, 30-unu tutaq, sonra nə olacaq? Yəni, bax, bu artıq idarəetmə formasının özünün yanlış olduğunu və bunun formanın dəyişməsi üçün müəyyən addımların zəruri olduğunu ortalığa çıxardır. İkinci bir önəmli məsələ ondan ibarətdir ki, bir yanlışlıq var. Azərbaycanın indiki
seçki sistemi, yəni majoritar sistem qaldığı dövrdə tam demokratik seçki olsa Azərbaycanda, siz parlamenti tanımayacaqsınız ümumiyyətlə. Siz Rusiyadan 90-cı illərdə o qızıl boyunbağlı və qırmızı rəngli pencəkli insanların Dumanın az qala yarısını təşkil edir də Yeltsinin ilk demokratik seçkilərində. Ona bənzər bir model biz görəcəyik. Niyə? Mən bunu əminliklə deyirəm. Çünki bizim cəmiyyətdə institutlaşmış və ideoloji platformalar əsaslanmış cəmiyyət deyil də. Bu cəmiyyətin günahı deyil, xalqın günahı deyil. Amma yoxdur da, fakt budur ki, yoxdur. Bizim cəmiyyət azarkeşdir. Bir qismi Türkiyə azarkeşlik eləyir, böyük bir qismi İrana azarkeşlik eləyir. Rusiyadan dolanışığı gələn biraz Rusiyaya azarkeşlik eləyir. Yəni, bu azarkeş toplumunda birdən-birə, məsələn, majoritar sistemdə belə bir aç-buraq ki, əsasən də rayonlarda ki, gəlin kimə istəyirsiniz səs verin, o sistem özü-özünü birinci dəfə ən azından doğrultmayacaq. Rayon yerinin ağsaqqalı qazanacaq, pullusu qazanacaq, varlısı qazanacaq, klanların üzvləri qazanacaq. Çünki onların başqa, səs verən insanın başqa gözləntisi də yoxdur. Axı, mən sosial demokratlara səs verəcəm, liberallara səs verəcəm, cumhuriyyətçilərə səs verəcəm, kommunistlərə səs verəcəm. Yoxdur hələ bölgü bizdə. Bizdə maksimum ən yaxşı halda bölgü nədir? Dövlətləri azarkeşlik etmək, bir də təriqətlərlə bağlı belə azarkeşlik etmək, belə deyək. Bunun başqa stimulları yoxdur. Ona görə biz bütün təmaslarda, ən azından son bir ildəki bütün təmaslarda ölkədə proporsional seçki sisteminin bərpasının vacibliyini vurğuluyuruq. Və görünən odur ki, qarşı tərəfdə də bununla bağlı ən azından düşüncələr və bununla bağlı müəyyən addımların atılma istəyi var. Anlaşılır ki, heç olmasa proporsional seçki sistemi ideoloji platformalara bənzər partiyaların formalaşmasına və gələcəkdə bugün 52 partiya var da rəsmi Azərbaycanda. Bunların böyük əksəriyyətini, mən adlarını çəkmək istəmirəm, amma böyük əksəriyyəti bir partiya sədrindən, onun sürücüsündən və yaxın qohumunun mavinindən ibarətdir. Yəni onların heç biri ayaqda qalması, böyük əksəriyyətin ayaqda qalması mümkün deyil. Amma proporsional seçki sistemi 1, 2, 3-cü seçkidən sonra ölkədə siz deyən o 2, 3, 4 güclü partiyanın, ideoloji partiyanın, cəmaatın gözləntilərinə cavab verəcək partiyanın ayaqda qalmasına səbəb ola bilər ən azından. Və onda da artıq o proporsional seçki sisteminə keçid özü-özlüyündə partiyaya səs verməyə keçid deyil axı. Özü-özlüyündə onun fəlsəfəsi ondan ibarətdir ki, proporsional seçki sistemi parlamentdən hökumətin çıxmasını da özündə ehtiva edir. Yəni, proporsional seçki sistemində hökumət parlamentdən çıxmalıdır. İndiki problemli bu stimullara gəldikdə İlham Əliyevin və indiki hakimiyyətin problem ondan ibarətdir ki, bu bəsit və tək adama söykənən qərar vermə mexanizmi artıq maneəyə çevrilir. Yəni, xaricdən və daxildən hətta gələ biləcək müəyyən baskıları amortizasiya edə biləcək institutlar yoxdur. Parlament yoxdur, hökumət yoxdur, başqa güclü institutlaşmış müxalifət yoxdur, sizin dediyiniz o dövlətin tərkib hissəsi olan müxalifət yoxdur. Və bu institutların olmaması tək qərar vermə mexanizminin artıq problemə çevirdiyindən söyləməyə əsas verir. Yəni, çox belə misal üzərindən geçsək, hansısa bir ölkədən gələn təkliflərin İlham Əliyev tərəfindən qəbul edilib edilməməsi tək ondan asılıdır. Amma bir də var ki, parlamentdə bir fraksiyalar var, bir də var ki, hökumət var, hansı ki parlamentdən çıxır və parlamentə tabe olur və İlham Əliyev də dövlət başçısına çevrilir. Yəni, bugünkü sistemdə dövlət başçısı, hökumət başçısı, parlamentin moderatoru, məhkəmələri, hakimləri təyin edən şəxs İlham Əliyevdir. Bu, artıq problem yarada bilər gələcəkdə. Mən demirəm bugün, amma ciddi problemlər yarada bilər və o çox səsli, qəliz idarəetmə sxemlərinin və mexanizmlərinin yaradılması ölkəyə ola biləcək, ehtimal edilə biləcək və gələcəkdə düşünürəm ki, artması çox böyük mümkünlük təşkil edən baskıları amortizasiya etmək üçün çox ciddi bir alətə çevrilə bilər və bu stimul oradan yarana bilər. Bugün açığın sizə deyim ki, İlham Əliyevin sandığı qoysaq, prezident seçkiləri sabah təyin eləyək, gələn həftə təyin eləyək, sandığı qoyaq, saxtakarlığa ehtiyac yoxdur da İlham Əliyev 60-70% qazanacaq seçkiləri. Söhbət indi prezidentin özünün seçkilərindən getmir axı, prezidentin özünün başında durduğu sistemin
artıq müasir tələblərə və yeni reallığa cavab verməməsindən o stimullar oradan yaranır. Mən sizi anlayıram, belə baxanda, kənardan belə sakitcə gözlə baxanda iqtisadiyyat işləyir, neft $80 yenidən qalxdı, aqrar sektorda artım var, doğrudan da var, ciddi var artım. Amma başqa şey də var axı. Məsələn, işğaldan azad olunmuş torpaqlara biz yaxın 5-10 ildə 1,5 milyon insan köçürməsək, nə mənası olacaq o işğaldan azad olunmuş torpaqlar? İqtisadiyyatımıza nə verəcək? Gələcəyimizə nə verəcək? Onun üçün o insanların ora köçürülməsi üçün nə lazımdır? İqtisadi fürsətlər lazımdır. Bakıdan az olmayan iqtisadi fürsətlər lazımdır. O fürsətlərin yaranması üçün nə lazımdır? Normal idarəetmə mexanizmləri lazımdır. İnvestorların qorunması lazımdır. Daxili-xarici investorların rahat çalışması lazımdır. Onun üçün nə lazımdır? Gəlir yenə məsələ ona çıxır da, o məşhur bir misal var. Türkiyənin, Osmanlı Türkiyəsinin 2-ci Əbdülhəmid olur, səhv eləmirəmsə, bir tüfəng almaq istəyir Britaniyadan, satmırlar buna tüfəngi. Satmırlar ki, rəqibimiz sən də Osmanlı imperiyasından hara sənə tüfəng sataq? Çünki tüfənglər müasirləşirdi, Türkiyə ordusunda hələ dayan dondurum idi, bunlar da güllə ilə. O tüfəng almaq istəyir, satmırlar, amma bu generallarına, paşalarına deyir ki, satmırlar, eybi yox, zavod tikək. Onlar deyirlər ki, tikək, mühəndis yoxdur. Deyirlər, gedin Almaniyadan, Fransadan gətirin. Gedirlər, mühəndis gətirirlər, bir müddətdən sonra mühəndislər getmək istəyir. Soruşur, niyə gedir? Deyir, həkim yoxdur. Bunlar xəstələnir, gedir, molla gəlir, bunların başının üstündə nəsə belə fırladır, duz çörür ki, sağalacaqsan, bu da sağalmır. Həkim yoxdur. Deyir, gedin, həkim də gətirin. Həkim gətirirlər, bir müddətdən sonra yenə deyirlər ki, indi mühəndislər də, həkimlər də gedir. Niyə? Müəllim yoxdur, məktəb yoxdur. Fransız liseyinin açılması Nişantaşında o vaxt. Bəs bununla bağlı idi. Yəni bu uzanır, yəni bu siyahını uzatmaq da olar, bu tarixi belə bir sürəcdir. Amma bir tüfəng istəyirdi. Axırda lisey də açıldı, xəstəxana açıldı, universitet açıldı. Yəni bunun ardı-ardına gəldi. Yəni Natiq bəy, siz deyirsiniz ki, bu Qarabağın belə deyim də bərpası, yenidən qurması prosesi həm də Azərbaycana bir çox siyasi və iqtisadi dəyişikliklər gətirə bilər. Əlbəttə, driverinə çevrilə bilər. Ümumiyyətlə, iqtisadi artımın driveri. Amma çevrilməyə də bilər. Çevrilməyə də bilər. Niyə? Çünki biz bunu dəfələrlə yəni publik çıxışlarımızda da demişik də. Yəni bu sistem uğurlu idarəetmə modeli olsaydı regionlar üçün. Yəni başqa sahələri qoyum qırağa. Niyə Ucar, Kürdəmir, nə bilim, Lənkəran, Astara, Quba, Qusar burada o sistemin uğurlarını biz görmədik bu 25-30 ildə. Deməli, bu yerli idarəetmə modeli və aqrar sektora köklənmiş indiki düşüncə tərzi uğurlu olsaydı, biz Kürdəmirdə, Ucarda eyni şeyləri görə bilərdik də bu illər ərzində. İndi eyni idarəetmə fəlsəfəsi ilə, eyni idarəetmə yanaşması ilə harda zəmanət var ki, Cəbrayılda, Qubadlıda, Zəngilanda, Füzulidə, Ağdamda biz uğur qazanacağıq? Və bu zəmanət yoxdur. Mən gələk biraz iqtisadi mövzulara, çünki əslində nə qədər də danışsaq, hətta mən görürəm ki, siyasi qərarlar Azərbaycanda iqtisadiyyatdan asılı olacaq. Mütləq. Çünki əgər bu sistemin belə qalmasında, belə deyim də, iqtisadiyyat buna imkan verəcəksə, bu belə qalacaq. Tamamilə doğru. İqtisadiyyat buna imkan verməsə, sistem özü istəyərək, istəməyərək, yəni dəyişməli olacaq. Və ya daha belə də neqativ proseslər gedəcək. Hansı ki, mən düşünürəm ki, istənilən, yəni mən əminəm ki, İlham Əliyevdə və bugünkü hakimiyyətdə çox güclü o survival instinct var. Yəni ki, sağ qalmaq instinkti hamıdan güclü onlardadır. Ona görə mən düşünürəm ki, həqiqətən, yəni bu iqtisadiyyat, bu sistemin iqtisadiyyatı bugün nə yerdədir? Yəni belə deyək də, yaxın 5-10 il ərzində Qarabağın bərpası üçün neçə milyard pul lazımdır? Azərbaycan hökuməti bunu haradan götürəcək? Bu Azərbaycan iqtisadiyyatına yaxın 5 il, 10 il, yəni 20 il ərzində necə təsir edəcək və siyasi sistemin inkişafına və yaxud sementləşməsinə və yaxud geriyə getməsinə bilmirəm necə təsir edəcək? Bu sual var. Bir də məni bu iqtisadi dəyişikliklərlə bağlı mənim belə bir sualım var. Biz həmişə islahatdan danışırıq, hökumət islahatdan danışır. Müxalifətin bir hissəsi islahatı ümumiyyətlə söyüş hədəfinə çevirib, yəni söyüş kimi artıq o sözdən istifadə edir.
Amma həqiqi islahatlar olması üçün, onun davamlı olması üçün, keyfiyyətcə yeni bir səviyyə çıxması üçün mən struktural bir problem görürəm və mənə maraqlıdır ki, siz onun həllini, yəni belə deyim də, hökumətin yerində olsaydınız, necə onu eləyərdiniz? Söhbət nədən gedir? Azərbaycanda səhv etmirəmsə 1 milyon insana yaxın adam büdcədən maaş alır. Bəli. Əsl islahatlar getsə Azərbaycanda, yəqin ki, bu insanların bir 500 mini işsiz qalmalıdır. Çünki Azərbaycanda bu sir deyil ki, Ştatlar şişirdilir. yəni şişirdili və s. və bir çox monopoliyalar dağılsa, bir çox məmurlar bugün qazandıqları mənbələrdən pulu artıq qazana bilməsələr, çünki hər şey ağarsa, qanuni çərçivəyə keçsə, onların gəlir mənbələri bitsə, bu həm də o insanlar hər bir orta səviyyəli, kiçik səviyyəli məmur bir sürücüsü, özünün, həyat yoldaşının, qızının, bağbanı, bu hərəsi bir 5 nəfər, 10 nəfər Azərbaycan reallıq sistemində bir 5-10 nəfər həm də iş yeri saxlayır. Yəni bu həm 500 min insan, yəni dövlət işlərindən getməsi, dövlət büdcəsindən maliyyələşən işlərin getməsi olacaq. Yəni ki, daha effektiv sistem qurmaq, istənilən islahatlar, hansı ki, Çilidə biz gördük, yəni Pinochet gəldi, bunu elədi, amma nəyin bahasına? Yəni nə qədər insan öldürüldü, nə qədər etirazlar var idi. Yəni bugünə qədər də Çilidə bu çox belə deyək də mübahisəli və ağırlı mövzudur və bu gün də onlar mübahisə edirlər ki, dəyərdimi bunu eləmək ya yox. Bir tərəfdən, amma bir tərəfdən dediyimiz kimi hətta o bir çox məmurlar öz indiki gəlir mənbələrini itirəcəklər və həm orada da iş yerləri itəcək sadə insanlar üçün. Hansı ki, bəlkə heç kağızda yoxdur, amma o da Azərbaycanı bir ayaqda saxlayan bir 5-6 kiçik sistemlərdən də biri odur. Və bunun nəticəsi nə olacaq? Və onun siyasi tərəfi də var ki, sən bu qədər 30 ildir formalaşmış bir sistem, hansı ki, orada kiçik, orta səviyyəli, mən artıq yüksək səviyyəli məmurlardan danışmıram ki, belə dolanırlar. Onun siyasi tərəfi də var. Bu artıq hansısa sadə insanların belə deyim də etirazına yox, artıq gücü, pulu, təsiri dövlətin içində olan insanların etirazına səbəb ola bilər. Yəni bu şəraitdə, məsəl üçün bu ikinci sualdır ki, siz hakimiyyətdə olsaydınız və yaxud hakimiyyəti bir məsləhət kimi istənilən bir başqa bir qüvvə, söhbət burada tək İlham Əliyevlə kimi. Yəni belə bir vəziyyətdə hansı addımları atmaq olardı ki, sistem dəyişsin, inkişaf eləsin, amma eyni zamanda bu qeyri-stabilliyə hansısa belə deyim də təlatümlü proseslərin inkişafına gətirib çıxartmasın. Əslində bu sualın qrafikli, cədvəlli cavabı Nobel mükafatıdır. İqtisadiyyat. Yəni doğrudan elə çox çətin sualdır, amma fakt olaraq bizim çağırış var. Belə bir çağırışlar var, belə bir problemlər var ölkənin qarşısında. Ölkənin iqtisadi modeli çox uzun illərdir ki, açığı dəyişməyib. Yəni büdcənin 2006-2007-ci ildən bu günə qədər büdcənin yarısı birbaşa neft fondundan transferdir, 50%. Bəzi illərdə 48 olub, 49 olub. İllik büdcə bu il 24 milyard, 25 milyarda yaxın idi. Onun tən yarısı manatla, bəli. Onun tən yarısı neft fondundan transferdir. Gələn ildə elə olacaq. Gələn il büdcəsində də artım çox azdır. Cəmi 1.5% artım olacaq gələn ilin büdcəsində. Onun da tən yarısı yenə neft fondundan olacaq. Təqribən 15%-ə yaxını büdcənin neft və neftə xidmət edən şirkətlərin vergilərindən formalaşır. Yəni bu da dolayısıyla neftə bağlıdır. Yerdə qalan hissəsinin də bir qismi yenə neft pulunun başqa bir formada büdcəyə qayıtmasıdır. Bayaq sizin o dediyiniz 1 milyona yaxın, daha dəqiq olsa 917 minə yaxın büdcə təşkilatlarında çalışanlar var. Onlar maaşı hardan alır? Büdcədən. Aldıqları büdcədən aldıqları maaşın 14%-ni gəlir vergisi kimi geri qaytarırlar da. Yəni o pul da neftin pulunun 14%-ni geri qaytarırlar sanki. Yəni bunu da nəzərə alsaq, bu faiz nisbətində
Uzun illərdir, 15-16 ilə yaxındır ki, bu dəyişmir. Hə, mütləq rəqəmlərdə müəyyən dəyişikliklər var. Məsələn, aqrar sektor çox aşağıda idi. 400-500 milyon dollarlıq cəmi ixracatı var idi 10 il, 12 il bundan qabaq. İndi təqribən 1 milyarda yaxınlaşır. Yəni mütləq rəqəmlərdə var, amma faiz nisbətində o qədər də dəyişiklik yoxdur. Yenə necə 15 il bundan qabaq 90% bizim ixracatımız neft, qaz, neft məhsulları idisə, indi də 90% neft, qaz və neft məhsullarıdır. Mütləq rəqəmlərdə dediyim kimi bəzi dəyişikliklər olmağı var. Mən narahat edən əsas məsələlərdən biri, sualınızın ikinci hissəsinə keçmədən bu hissədən danışsaq, belə səhv təsəvvürlər də var. Yəni cəmiyyətin özündə də var, müxalif kəsimdə də var, iqtidarın özündə də var ki, Azərbaycan məsələn aqrar və turizmlə bir çox problemləri həll edə bilər. Aqrar sektorunun inkişafı və turizmlə bir çox problemi həll edə bilər. Bu çox yanlış təsəvvürdür açıq. Turizmi gördük, bu pandemiya ili göstərdi ki, bu problemlər turizmdən asılı olan ölkələrə necə pis təsir edir. Gürcüstan bunun ən böyük örnəklərindən biridir. Ciddi problemlər yaşandı, həm inflyasiya ilə bağlı, işsizliklə bağlı. Aqrar sektorla bağlı problem nədir? Aqrar sektorun Azərbaycanda həm ərazimizi nəzərə alsaq, həm suvarma potensialını nəzərə alsaq, həm digər amilləri nəzərə alsaq, biz gərək bugün istehsal elədiyimizdən 20-25 dəfə çox məhsul istehsal eləyək ki, neftdən gələn gəlirə bərabər pul qazana bilsin ölkə. Dollar ifadəsində. Kənd təsərrüfatı. Kənd təsərrüfatı. 25 dəfə mümkündür bu? Su problemi yaranır. Yəni yəni vəziyyət belə bir kənd təsərrüfatının inkişafı üçün əlavə yəni elə problemlər yaranır əlbəttə, ki, o artıq heç hökumətin də problemi yox. Global məsələdir və Azərbaycana da ən pis təsirin ölkələrə çevrilir Azərbaycan. Bəli, su problemi çox ciddi olacaq və yaxın 20 ildə bizim ən çox etirazlar başlayır kəndlərdə, rayonlarda sırf su probleminə görə. Və yaxın 20 ildə bu artacaq. Razıyam və yaxın 20 ildə dediyim kimi ən böyük qarşımızda duran problemlərdən biri bu olacaq ki, bunu həll etməyin yolları tapılmalıdır. Bunu həll etmə yolları da ya yeni texnologiyalardır, damcılı suvarmadır, dəniz suyunun şirinləşdirilməsidir. Yəni var. Amma çox bahalı layihələrdir bunların hamısı. Və bizdə belə bir təsəvvür var ki, indi işğaldan azad olmuş torpaqlarımızda əkin biçim başlayan kimi yəni güllük gülistanlıq olacaq. Yağ balçıdır. Yəni gələcək də dollar gələcək ölkə. Elə deyil. Yenə təkrarım. 25 dəfə bizim ölkənin kənd təsərrüfatı məhsullarının istehsalının və ixracatının artırılması potensialı yoxdur. Sən artıra bilərsən 2 dəfə. Yaxın 5 ildə də. İndi bugün 1 milyardda eləyə bilərsən 2 milyard. Yaxşı, çıxış yolu. İndi onu deyirik. Ona gəlirik də. Gəlirik məsələnin necə deyirlər, püf nöqtəsinə. İqtisadiyyat elə bir şeydir ki, ümumiyyətlə Azərbaycan cəmiyyətinin, toplumunun özünə məxsus, özünə xas xüsusiyyətləri də var da. Bəlkə də bizim ağlımıza gəlməyən elə bir sahələr var ki, Azərbaycanlı iş adamları bunu eləyə bilər. Sadəcə bunun üçün azadlıqların, maneçiliklərin aradan qalxması və azadlıqların, iqtisadi azadlıqlardan söhbət gedir, təmin olunması ilə bağlı problemlər aradan qalxmalıdır. Mən məsələn bir Azərbaycanlı, tanıdığım bir Azərbaycanlı ilə bağlı misal deyim. O Gürcüstan Azərbaycanlısıdır, yeri gəlmişkən. Bu adam Şotlandiyaya günü bugün, o Azərbaycanca bilmirəm onun adı nədir, Valınka var ya, Şotland musiqi aləti. Onu Gürcüstanda istehsal edib Şotlandiyaya satır. Bu Azərbaycanlı budur. Daşdan o pul çıxardan Azərbaycanlı modeli budur. Əsl daşdan. Yəni heç kimin ağlına gəlməzdi ki, Şotlandiya Valınka satır. 200 min dollarlıq illik ixracatıdır. Yəni belə tipli insanlar, Azərbaycanlılar var, Azərbaycan vətəndaşları var. Sadəcə onlar üçün elə bir şərait yaranmalıdır. Dövlət ədalətli moderator rolunu olmağa geri dönməlidir. Yəni bu dəqiqə bizim ən böyük problemlərdən biri odur ki, iqtisadiyyatda dövlət həddindən artıq hegemondur. Xalçanı da dövlət tikir. Alzar Xalça dövlət şirkəti və nə ilə nəticələnir? Sonradan məlum olur ki, 24 milyon manat Azər Xalçanın prezidenti son 5 ildə, 4 ildə pul yiyib. Niyə dövlət xalça tikməlidir? Niyə dövlət pomidor əkməlidir? Niyə dövlət çaxır istehsal etməlidir? Yəni burada startaplara kömək ayrı şeydir, vətəndaşlara kömək ayrı şeydir, ucuz kreditlər verilməsi ayrı şeydir, kreditlərin faizlərinin aşağı olması, uzun müddətli olması ayrı şeydir, vergi, gömrük güzəştləri olmalıdır, bu ayrı şeydir. Amma dövlət bizdə birbaşa məşğul olmağa çalışır bəzi məsələlərlə. Bax, bu yanlışdır və bu yanlışdır düzəltmək üçün biraz zamana da ehtiyacımız olacaq və Azərbaycanın gələcəyi, iqtisadi gələcəyi, açığı elə bir sahələr tapılmalıyıq ki, biz dünya əmək bazarında da özümüzə yer tuta bilək də. Bu ağır məsələdir. Yəni bugün mən iddia eləyə bilmərəm ki,
sabah İlham Əliyevin hökuməti və İlham Əliyev gedir, biz gəlirik və sabahdan hər şey güllü gülistanlıq olacaq. Elə deyil. Bu çətin bir prosesdir. Bizim dünya əmək bazarında yerimiz yoxdur hələ. Və biz uzun illər hələ neft-qaz sektorundan asılı vəziyyətdə olacağıq. Mən demirəm ki, məsələn, bugün 90% ixracatımız neft-qazdırsa, büdcənin yarısı neftdən gəlirsə, bu o demək deyil ki, gələn il başqa hökumətdə bu rəqəmlər kəskin şəkildə dəyişəcək. Dəyişməyəcək, problem ondan ibarətdir. Amma başlamaq lazımdır. Amma müəyyən məsələlər var ki, misal üçün biz bilirik ki, dünyanın trendləri hara gedir. Misal üçün dünyada müəyyən trendlər var. IT industriyası sürətlə inkişaf eləyir, bərpalı enerji və s. Yəni bu sahədə artıq qlobal bir bazar yaranır, iş bazarı və sən ola bilər ki, Azərbaycanda olasan, amma Amerikan şirkətində işləyəsən və yaxud əksinə və s. Və biz təhsilimizə baxsaq, biz görərik ki, məsələn, kənd təsərrüfatında yüz minlərlə tələbə, yəni o sahə üçün yaradılır, hansı ki, o qədər ehtiyac yoxdur və yaxud bilmirəm nə qədər hüquqşünaslar onlar təhsil verilir, amma onlar heç də sonra hüquqşünas işləməyəcək. Halbuki, misal üçün coding, yəni bunu artıq dövlət səviyyəsində görmək olar ki, yəni məktəb, bağçadan, nəinki məktəbdən, bağçadan belə uşaqları öyrətmək olar codingə. Çünki coding elə bir şeydir ki, məsələn, mən IT şirkətlər, Azərbaycanlılar var, Amerikada IT şirkət yaradıb, satıb, yeni bir şirkət yaradır və Azərbaycanda 20 dənə işçisi var. Hələ biz deyirik ki, bizim yerimiz yoxdur, çətindir və mənə elə gəlir ki, belə artıq o şirkətlər, o Azərbaycanlılar ki, hansı ki artıq onların uğur, kiçik, orta və ya böyük səviyyədə uğur hekayələri var və bu qlobaldır və onlar Azərbaycanda iş yerləri yaradıb, öz qlobal şirkətlərini, belə deyim də, daha da böyüdü və o cümlədən daha çox Azərbaycanda iş yerləri yarada bilər. Yəni onları dinləmək lazımdır. Yəni ki, təbii olaraq məsəl üçün Cənubi Koreyada mən bilirəm və Singapurda orada da elə bir siyasət var idi ki, məsəl üçün baxırdılar hansı şirkətlər öz hesabına qabağa gedirdi, onların arxasında durub onları daha da gücləndirirdi hökumət. Kreditlərlə, pullarla və s. və s. Və elə də bir çox bugün dünyanın məsəl üçün qlobal şirkətləri həm də dövlət dəstəyi ilə yaranıb. Amma o belə deyim də, hətta avtomobil şirkətləri pul qoyum, pul silim, tenderdə pul qazanım söhbəti olmayıb. O, yəni belə deyim də, yəni çox ciddi, həm uğurlu iqtisadi belə deyim strategiyalar olub, həm də ciddi dövlətin uğura bağlı dəstəyi olub. Yəni şərtsiz dəstək olmayıb, uğura bağlı dəstək olub. Əlbəttə. Yəni bu modellər də var. Əlbəttə. Və bu sahədə məsəl üçün yenə deyirəm, təhsil sahəsini götürsə, məsəl üçün təhsillə bu iqtisadiyyat bir uzlaşdırılmalıdır və yenə deyirəm, o insanlar ki, artıq uğurlular, artıq bu belə deyim də musiqi alətlərini Gürcüstanda istehsal edib, məsəl üçün Şotlandiyaya satırlarsa, yəni belə istedadlı insanları yığmaq, onlara belə deyim də, necə deyim, düşünmək ki, necə onları dəstəkləmək olar ki, birincisi bu bizneslər Azərbaycanda olsun. Onların, məsələn, neft biznesi yarananda Azərbaycanda bu Heydər Əliyev dövrü başlayanda, bu neft kontraktları imzalananda, neft həm də ona görə bu industriya inkişaf edə bildi ki, çünki müəyyən mənada onlara tam azadlıq verirdi. Düzdür, dövlət qarışa bilmirdi. Dövlət qarışa bilmirdi. Çünki kontraktlar elə bağlanmışdı. Mən başa düşürəm ki, dövlət deyə bilər ki, yox da biz indi vergi verməsə, polis olmasa, bütün bunlar olmasa, axı biz dövlətə büdcə, pul hardan gəlməlidir? Yəni onlar belə düşünürlər də, amma əslində bu çox köhnənin iqtisadi müzakirələrdir. Amma əslində ən çox dövlətin büdcəsi onda yaranır ki, dövlət bu iş adamlarına azadlıq verir və maksimum şəkildə bunların işinə qarışmır. Yəni belə bir hamısı üçün eləməsə də bəlkə bir IT industriyası üçün bunu eləsin, bəlkə də hansısa bir nə bilim turizm ola bilər. Amma bu da mən görmürəm bunu hələ. Yəni mən bunu görə bilmirəm. Bu bilirsiniz necədir? Niyə bu baş vermir Natiq bəy? Təhsilin önəmini siz də qeyd elədiniz də. Bu təhsilin önəmindən başqa bir problem də var. Bizim bazar çox balacadır. Sizin dediyiniz o IT-şniki, yəni IT
mütəxəssisini, yaxşı mütəxəssisi Azərbaycanda onsuz da saxlaya bilməyəcəksən. Sabah super demokratik bir dövlət qur. O Amerikaya getmək istəyəcək. O Avropada yaşamaq istəyəcək. Çünki olsun da yüz minlərlə insanı o təhsili verək, o bacarığı Onu verək. deyirəm. Kimsə gedəcək, Yəni kimsə ona qalacaq. gətirirəm sözü. Kimsə bəziləri şirkət Amma qurub buna da zaman, yəni zaman məsələsidir. Bizdə əmək bazarında təhsilin əmək bazarına təsirləri çox azdır. Yəni bizdə təhsil əmək bazarındakı trendlərə heç cür təsir eləyə bilmir, diktə eləyə bilmir. Yəni bizdə skautlar yoxdur ki, gəlsin universitetlərdən birinci kurslardan kimisə əlindən tutsun, aparsın ki, mən sənin pulunu da verəcəm, mən səni işlədəcəm, nə edəcəm, gələcəkdə də sən mənim üçün çalışacaqsan. Yoxdur o sistem. Yoxdur, qurulmayıb. Yəni demirəm ki, bu mümkün deyil, qurulmalıdır, mümkündür. Amma biraz da bunun zamanına və bazarın balacalığına da baxmaq lazımdır. Mən İrlandiyadan misal deyə bilərəm. İrlandiyanın o IT-şniklərinin, o IT mütəxəssislərinin bir qismi 90-cı, 2000-ci illərdə kütləvi şəkildə keçdilər Amerikaya. Rusiyanın özünün mütəxəssisləri, Google-un yaradıcısı Sankt-Peterburqdandır, Brilov, hansı ki, köçüb Amerikaya 90-cı illərdə. Yəni, böyük bazar harada varsa, sənin mütəxəssislərin oraya gedəcək. Bu problem olacaq. Yəni, bu Azərbaycanın sistemindən, demokratiyasından, diktaturasından asılı olan bir məsələ deyil. Amma Azərbaycandan nə asılıdır? Bax, siz dediyiniz trendlər var. Yaşıl iqtisad, green economic olsun, yaşıl iqtisadiyyat olsun, alternativ enerji mənbələri olsun. Bunların inkişafı strategiyası Azərbaycanda dəbə bağlıdır hələ ki. Bəzi ölkələrdə də bu dəbə bağlıdır, Azərbaycanda da dəbə bağlıdır. Yəni, alternativ enerji üzrə dövlət agentliyi yaratmaq lazımdır. Niyə? Çünki sabah bir qonaq gələndə desinlər, sizdə bu işlərlə kim məşğul olur? Bir qəşəng oğlan çıxardılar, Qalstukda, Britaniyada təhsil alıb, ya Britaniyada, ya Fransada təhsil almış bir gəncdir. Doğrudan da çox istedadlı, çox savadlı bir insandır, mən bir söz deyə bilmərəm. Amma bunu göstərirlər ki, bu alternativ enerji üzrə dövlət agentliyinin rəhbəridir. Yəni bizdə bu dünyada gedən dəbə bir uyğunlaşma prosesi gedir. Amma onun fəlsəfəsinə anlamırlar ki, bu hara aparır dünyanı ümumiyyətlə. 15 ildən sonra bu dünya tamam fərqli olacaq. 10 ildən sonra tamam fərqli olacaq. Biz o fərqli dünyaya getməyə hazırıqmı? Məsələn, alternativ enerji ilə bağlı ən böyük problemlərdən biri odur ki, sənin yerli mühəndis bazanda olmalıdır da. Fərqi nədir ki, sən məsələn neftdən asılı bir ölkə ol. Məsələn, Avropa ölkələrində bir çoxunda neft yoxdur. Onlar neftdən asılıdırlar, alırlar. Və yaxud da sən məsələn də külək generatorlarını özündə düz hər yerə, amma onun loposu, nə bilim, motoru, detallarından məsələn Almaniyadan asılı ol. O asılılıq eyni şeydir axı, fərqi nədir? Sən məsələn alternativ enerjini inkişaf elətdirmək üçün o loposları alıb gətirib quraşdırmaq azdır. Sənin burada mühəndislərin olmalıdır ki, onu ən azından təmir edə bilsinlər ilkin mərhələdə. İkinci mərhələdə ona bənzər yeni texnologiyaların yaranmasında iştirak eləsinlər ki, sən oradan asılı olma. Nə fərqi var ki? Yəni, neftdən asılı olmaqla alternativ enerji texnologiyalarından asılı olmaq eyni şeydir. Bax, Azərbaycanda da bunu bir dəbə çevirməkdənsə, bu perspektivi görmək lazımdır ki, 15 ildən sonra, 10 ildən sonra bunu hara aparıb çıxardacaq dünya? İndi gələk o ikinci suala ki, bu, belə deyim də, hal-hazırki iqtisadi dövlətin, hökumətin strategiyası, Dağlıq Qarabağa, Dağlıq Qarabağla bağlı, Dağlıq Qarabağ deyirəm, yəni Qarabağla bağlı ümumiyyətlə orada olan investisiyalar hansı ki, məcbur olacaq Azərbaycan onu eləməyə yaxın 10-20 il ərzində. Yəni bu bizi, yəni bu iqtisadiyyat, bu iqtisadi sistem, strategiya Azərbaycanın siyasi sistemini hara aparır? Əslində dünya tarixində də baxanda görürük ki, dövlətin investisiya layihələri bir çox hallarda ölkələrin böhrandan hətta çıxmasına da kömək olub da. Məsələn 29-32-ci illərdə böyük depressiya zamanı Amerikada o Keynes nəzəriyyəsi niyə populyar oldu? Çünki dövlət kisənin ağzını açdı və Amerikada olanlar da bilir ki, Amerikanın o qlobal ölkə infrastruktur layihələri o vaxt start verildi. Şimaldan cənuba yollar, şərqdən qərbə yollar, dəmir yolları. Yəni, çox qısa bir zaman kəsimində, 3-4 il kəsimində dövlətin investisiya layihələri hesabına milyonlarla iş yeri yarandı və Amerika iqtisadiyyatı böhrandan yavaş-yavaş çıxaraq 2-ci Dünya müharibəsi öncəsi dünyanın ən böyük güclərindən birinə, 2-ci Dünya müharibəsindən sonra ən böyük gücünə çevrildi. Yəni, dövlət investisiya layihələri özü-özlüyündə pis bir şey deyil. Sadəcə bunun idarə olunması, şəffaflığı, onun formaları çox vacib elementlərdən biridir. Azərbaycan ən belə yumuşaq hesablamalarla
2030-cu ilə qədər 25-30 milyard dollar civarında, bir daha təkrarım civarında işğaldan azad olmuş torpaqlara vəsait qoymaq. Bunun başqa yolu yoxdur. Çünki bura həm sərhədlərin möhkəmlənməsindən tutun da, təhlükəsizliklə bağlı məsələlərdən tutun da, iqtisadi fürsətlərin yaranmasına qədər. Çünki biz ora 1,5-2 milyon insanın ora köçürülməsini düşünürüksə, bu həm Bakının da problemlərini həll eləyir axı. Bakının da yükü azalır, Bakıda da yaşanıla bilər bir həyat qurmaq mümkün olur. İndi yaşamaq çox çətindir Bakıda, infrastruktur olaraq çətindir. Yağış yağır, küçələri su basır, yollarda tıxaclar, hər yerdə biabırçılıqdır, yəni tıxac mənasında çox böyük problemlər yaşanır. Bakıda yumşalar, yüngülləşər. Bunu da nəzərə almaq lazımdır. Amma onu da nəzərə almaq lazımdır ki, çox təəssüf, hələlik Azərbaycan hökumətinin işğaldan azad olunmuş torpaqlarda bərpa planında investisiyaların ayrılmasından, o pulun ayrılmasından sonraki mərhələ üçün bir ciddi ipuclarını görmürük. O söhbət əgər ağıllı kənd, ağıllı qəsəbə, ağıllı şəhər layihələrindən gedirsə, bunun konseptual olaraq nədən ibarət olduğunu mən əminəm ki, bir çox məmurlar bilmir. Hətta bir misal da deyim sizə, ASTV, yəni dövlət kanallarının birində bununla bağlı verilişə baxanda bir yüksək rütbəli məmurdan soruşdu aparıcı ki, ağıllı kənd Qubadlıda salınır. Bu nə deməkdir? Adam bir 5-6 saniyə pauza yarandı. Yəqin gözləmirdi, belə birbaşa belə bir sual gözləmirdi. Dedi ki, kəndin cəmaatı hamısı internetə qoşulacaq. Yəni, başqa rayonlarda da kəndin cəmaatı internetə qoşulur da. Bu nə demək? Bax, bu layihələr, mən anlayıram onu niyə eləyirlər. Onun strateji əhəmiyyətini bilirəm. Qubadlıda elə yerdə tikirlər ki, o kəndlər Ermənistan tərəfdən görünür. Ermənistan tərəf qaranlıq, işıq yox, problemlər var. Burada bir çılçırağa bənzər iki kənd. Psixoloji və uğur hekayəsi nöqteyi nəzərdən, PR nöqteyi nəzərdən çox doğru atıla bilərcək addımdır. Amma bu iki kənd ola bilər də da, 200 yox. Yəni 10 qəsəbəni sən belə eləyə bilməyəcəksən, düzdürmü? Yəni bunun bir özünün alqoritmi olmalıdır ki, hansı addımların atılmasına ehtiyac var, düzdürmü? İkinci bir məsələ ondan ibarətdir ki, infrastruktur layihələrinin özü-özlüyündə buna biz dövlət büdcəsindən deyəndə açığı bizim yeganə istinad nöqtəmiz neft fondudur da. 44 milyard dollar orada vəsait var. Bir 7 milyarda yaxında, 6,8 milyarda yaxında Mərkəzi Bankın ehtiyatları var. Ümumilikdə bir 52 milyard dollara yaxın vəsaitimiz var. Buna ehtiyac, yəni buna köklənmişik hamımız ki, bunu xərcləyəcəyik böyük bir qismini. Və o investisiya layihələrinin özü Azərbaycanda iqtisadi aktivliyi artıracaq. Yəni İlham Əliyevin növbəti uğur hekayəsinə də çevrilə bilər. Çünki 100 minlərlə yeni iş yeri yaranacaq orada, infrastruktur layihələrinin icra olunduğu dövrdə. Yəni zavodlar, fabriklər, əgər evlər, nə bilim, yollar, körpülər tikildikcə, orada iş yerləri yaranacaq. Bu, Azərbaycan iqtisadiyyatına da ciddi təsir göstərəcək. Multiplikativ effekti olacaq. Orada daş lazımdırsa, deməli, karxanalar artacaq, karxanalarda o işləyənlər qazanacaq. Şeben lazımdırsa, şeben sexləri qazanacaq. Logistika lazım olacaq, avtomobil sürücüləri qazanacaq, yəni yük maşınlarının sürücüləri qazanacaq. Yol qırağı infrastruktur qurulacaq, bunların yeməkxanası, təkər təmiri, yəni qalmaq yerləri. Bunlar çox infrastruktur olaraq inkişafa səbəb ola biləcək. Onu mən belə başa düşürəm ki, əgər bu iş yerləri yaranacaqsa, yəni daha çox insanlar, yəni hökumət daha çox investisiya qoyacaq. Bu deməkdir ki, istəyir dövlət sektorunda, istəyir bu şirkətlərdə, yəni daha çox insanlar işə götürüləcək, yəni məşğuliyyət artacaq. Yəni mən yenə də biz onda gəlirik bu məsələyə ki, onda bu iqtisadi siyasət siyasi sistemin dəyişdirilməsi üçün bir stimul yaratmayacaq. Amma stimul orada yaranır ki, məsələn, harda yaranır? İlham Əliyevin özünün son sərəncamlarından biri 11 iqtisadi rayonun yaranması ilə bağlıdır. Qarabağ iqtisadi rayonu və Şərqi Zəngəzur iqtisadi rayonu və çox da xoşuna gəlib, hər dəfə bunu təkrarlayır. Amma bu inzibati ərazi vahidinə çevrilməsə, iqtisadi rayon olaraq heç bir mənası yoxdur. Yəni biz bunu inzibati ərazi vahidinə də çevirməliyik. Yəni Qarabağ inzibati ərazi vahidi və iqtisadi rayonu. Şərqi Zəngəzur inzibati ərazi vahidi və iqtisadi rayonu. Bax, buna doğru iş gedir. Və bu, həmin o stimullardan biridir ki, həm bu yerli özünü və ümumiyyətlə özünü idarə etmənin fəlsəfəsinin və formasının dəyişdirilməsi ilə bağlı addımlar atılsın. Və oradakı effektivliyin artırılmasında bu çox vacib elementlərdən birini çevriləcək. Yəni, icra başçısı kimi
pul ayrılsa ki, ged orada yol tut ki, onun yarıdan çoxu yeyiləcək. Bir də var, mərkəzləşdirilmiş qaydada nəzarət mexanizmlərinin olması daha vacibdir, mənə elə gəlir ki, və prezidentin şəxsi nümayəndələri növbəti addımda bu 11 iqtisadi rayonda olacaq. Ondan sonra bu inzibati ərazi vahidinə çevriləcək. Bunun artıq ikinci, üçüncü addımı yerli özünü idarəetmə institutlarının gücləndirilməsidir də. O mənada ki, məsələn, biz status sözündən qorxuruq da, elə Qarabağla bağlı onu da deyək. Amma üzr istəyirəm, bunu cümləni bitireyim. Status sözündən qorxuruq, amma bələdiyyənin özü status deyilmi? Bəlkə yerli özünü idarəetmə, məsələn, Böyükşəhər Bələdiyyəsi statusda, Xankəndində Böyükşəhər Bələdiyyəsinin yaranması, orada meri seçkilərinin olması, bizim erməni vətəndaşlarımızın, erməni əsilli vətəndaşlarımızın orada iştirakı, qalibiyyəti və idarəetmədə iştirakı. Bunlar da fəlsəfi və uzun müddətli o strateji hədəflərə çatmaq üçün də çox vacib stimullardan biridir axı. Onda mən belə görürəm ki, siyasi sistem o mənada dəyişə bilər ki, yəni və ya dəyişəcək ki, artıq pul azalıb. Yəni biz baxsaq son 10 ilə, 15 ilə Azərbaycanda yəni büdcə nə qədər, yəni onun həcmi azalıb. Hökumətin o qədər də indi xərcləməyə pul yoxdur və buna görə də bütün bu islahatlar, hansı ki o istəyir ərazi bölgüsü və yaxud istəyir bütün bu icra belə deyim də aparatın, yəni rayonlarda rəhbərlərin həbs olunması və s. bu belə yəni elə bir istək var ki, bu dəqiqə hökumətin siyasətində mən bunu görürəm ki, belə deyim də xərclərə nəzarəti gücləndirsin, optimallaşdırsın. Yəni orada burada artıq pulların xərclənməsi və onların yeyilməsinin qarşısını mümkün qədər alsın. Bu özü artıq siyasi sistemin dəyişməsinə yəni bir stimuldur. Əlbəttə, biz sizinlə həm də. Çünki Azərbaycanda siyasi layallıq, hakimiyyətə siyasi layallıq da məmurlardan tutmuş, aşağı səviyyədən tutmuş yuxarıya qədər ideoloji olmayıb da heç vaxt. Yəni bu maddi maraqlar üzərində formalaşıb. İndi əgər hakimiyyət, o cümlədən İlham Əliyev, bu maddi maraqları çıxardırsa, əvəzində nəsə təklif eləməlidir də, o layallığın təmin olunması üçün. Düzdürmü? Və o nədir? O yeni ideoloji xətt, yeni ideya, o böyük Amerika ideyası var idi. Amerika dilləri ondan başladı qurulmağa da. Amerika ideyasının tərkib hissəsi də Amerika arzusuydu və varlı olmaq şansı idi. Azərbaycanda varlı olmaq şansı. Gəlirəm ora. O belə deyək, yeni o sistemdə hər kəs üçün, o cümlədən o məmurlar üçün hansı ki nə qədərsə kapital yığıblarsa, olacaqmı? Yəni maliyyə başqa yol yoxdur. Amma maliyyə hissəsini İlham Əliyev və onun indiki komandası özü eləmək istəsə heç kim inanmayacaq. Yəni o Putin yadıma gəlir 3 il bundan qabaq, 4 il bundan qabaq maliyyə missiyası elan elədi və heç bir şey baş vermədi. Çünki heç kim inanmadı ki, bu Putin biz çıxardaq deyək ki 10 milyardımız var, 15 milyardımız var əlimizdə. Yəni bu iki vəziyyətdə tutarlı olur da, ya seçkilər yolu ilə hökumət dəyişib, yeni hökumət gəlir bu kursu elan edir, ya da yeni bir koalisyon hökumət qurulur. Və o koalisiyanın tərkib hissəsi artıq zəmanətə çevrilir, zaminə çevrilir. Bu maliyyə missiyasının zamininə çevrilir ki, bax sizə heç nə baş verməyəcək, sizin həyatınıza, var dövlətinizə təhlükə yoxdur. O mənada ki, siz addım-addım qanunda nəzərdə tutulan indi maliyyə missiyasının detalları qanun şəklində olacaq. Yeri gəlmişkən 2013-cü ildə ilk biz elan eləmişdik bununla bağlı qanun layihəsi. 2013-cü ildə 8 il keçib üstündən. Yəni bax bunu elan etdikdən sonra o maliyyə missiyasının nəticəsində o pul qazanan məmurların bayaq söhbətimizin əvvəlində də çox doğru olaraq dedin ki, onlar bir müxalifətə çevriləcəkdir. Onların bütün resurslarını əlindən al, hamısını al. Onlar müxalifətdən də güclü olacaqlar, belə deyək. Çünki inzibati resursları var, pulları var, yəni onların çevrələri var, qohumları var. Yəni daha ciddi bir resursa çevrilə bilər təhlükəli hakimiyyət üçün. Hakimiyyət indi burada da stimulu ondan ibarət olmalıdır ki, o təhlükəni önləmək üçün maliyyə missiyası elan eləsin, hamı bəyan eləsin, bir hissəsini vergi şəklində ödəsin dövlət büdcəsinə. Başqa qanun layihələri də paralel olmalıdır. Restrukturasiya haqqında, reabilitasiya haqqında qanun layihələri də olmalıdır ki, həmin insanların bir müddət siyasətlə məşğul olması qadağan oluna bilər, amma iqtisadi fəaliyyətlə geçsinlər, nə istəyirlər açsınlar o pul onların olandan sonra.
Ya da ki seçim qarşısında qalmalıdırlar da, ya belə olur, ya gizlədirlərsə əllərindən hər şey alınır. Necə ki illərdir biz bunu görmüşük də, böyük məmurlar vurulanda nazirlər və daha yüksək rütbə. Ortalar və kiçiklərə çox vaxt dəymirlər açıq. Amma daha yüksək rütbəli məmurlar vurulanda onların əllərindən bir çox şeylər alınır. Bax, bunu qarşısını almaq üçün stimullardan biri də odur ki, yəni dəyişiklik stimullarından biri də odur ki, İlham Əliyev özünə və hakimiyyətinə gələcəkdə yarana biləcək təhlükələri önləmək üçün o məmurlardan, gəlirlərdən, pullardan məhrum qalmış çevrələr da az deyil. Söhbət 10 minlərlə insanlardan gedir. Onları neytrallaşdırmağın yolu yeni hekayənin təqdimatıdır. Yeni idarəetmə formasının təqdimatıdır və yeni maliyyə amnistiyasının təqdimatıdır. Həm də yeni qaydalarla, ədalətli qaydalarla həm onlar üçün, həm başqaları üçün həqiqətən də azad biznes quraraq pul qazanmaq və dövlət büdcəsinə qanuni şəkildə vergi vermək imkanıdır. Yəni bu vergilər də kifayət qədər sürətlə arta bilər ölkədə. Yəni ki, dövlətin inkişafı və indiki hakimiyyətin həm belə deyim də yaratdığı sistemin inkişafının və özlərinin də maraqlarının və xalqın da və həm də o məmur təbəqəsinin də yeganə belə deyim də kompromis və hamının marağında olan bir konsept budur. Əlbəttə. Mən istəyirəm başqa bir mövzuya keçək. Bax, bu yaxınlarda mən İlham Əliyevdə, Paşinyanda, Erdoğanda, yəni artıq hamı bütün bu liderlər sərhədlərin açılmasından, dialoqun birbaşa Paşinyanla İlham Əliyevin görüşməsi, yəni belə bir görüşün bu yaxınlarda mən başa düşürəm ki, baş vermək ehtimalı var. Kommunikasiyaların açılması, yəni ki, ola bilər ki, hansısa artıq yəqin ki, hansısa mərhələdə iqtisadi əməkdaşlıq da başlaya bilər. Yəni mənə maraqlıdır, bax, siz necə görürsünüz də? Bax, bu Qarabağın biz inkişafından danışdıq, sırf Azərbaycan perspektivindən. Amma Azərbaycanın inkişafı üçün həm də bizim Ermənistanla sülh sazişinin bağlanması sözsüz ki, bizim ərazi bütövlüyünün və Ermənistanın ərazi bütövlüyünün tanınması şərti ilə. Amma belə bir sülh prosesinin getməsi perspektivi varsa və bu istiqamətdə siyasət olacaqsa, Qarabağda olan o, belə deyim də, yenidən qurma potensialı ilə Xankəndidə və orada yaşayan ermənilər, hansı ki bizim vətəndaşlardılar və ya vətəndaşlar olmalıdır və bu prosesdə yəqin gedəcək. Ermənistanda yaşayan, yəni Ermənistanda olan, yəni Ermənistan vətəndaşlarının da Azərbaycana onların iqtisadi mənada bağlanması, bu necə mümkündür, necə ola bilər? Burada dövlətin siyasəti necə olmalıdır ki, bu yalnız belə deyim, Azərbaycanın inkişafına yox, həm də Ermənistanın inkişafına gətirsin və Ermənistanla Azərbaycan iqtisadiyyatlarının bir-birinə bağlanmasına gətirsin. Çünki biz başa düşürük ki, necə ki Avropada Almaniya ilə Fransa arasında əsirlərlə 100 illik, yəni onların bir-birlərini qırdığı qədər biz bir-birimizi qırsaydıq, artıq nə ermənilər, nə Azərbaycanlar yer üzündə yox idi. Və özdə bir 10 dəfə, 20 dəfə yox idi. Yəni əlbəttə ki, bu gecə tezi bu sülh olacaq, amma bu sülhün yaranmasının bir yolu da bu iki ölkənin iqtisadiyyatını bir-birinə bağlamaqdır. Ermənistana bu su kimi lazımdır, çünki yəni onların vəziyyəti açığı deyək, həm də iqtisadi mənada heç də yaxşı deyil, ürək açan deyil. Və iki qonşu ilə Türkiyənin Azərbaycanla sərhədləri açmasalar, bu proseslər, yəni müəyyən bir siyasi o software'lərini update eləməsələr, onlar üçün də çox çətin olacaq. Ona görə mən də ümidliyəm ki, bu proses orada baş verə bilər, nə qədər çətin olsa da. Amma Azərbaycanın burada siyasəti necə olmalı? Çünki Azərbaycanın inkişafı üçün, iqtisadi, siyasi inkişafı üçün həm də Ermənistanı, belə deyim də, siyasi, iqtisadi mənada Azərbaycana bağlamaq, bu bağları möhkəmləndirmək, bu çox vacib bir faktor ola bilər. Çünki biz müharibə, hər 20-30 il biz müharibə aparsaq,
minlərlə insan həlak olsa, milyardlarla biz pulu ancaq hərbiyə xərcləməli olsaq, bir dəfə uçsaq, bir dəfə udursaq, yəni bunun sonu olmayacaq. Yəni bunun da qabağını almaq, preventiv siyasəti bu gün qurmaq olar. Yəni Azərbaycan dövləti hansı siyasəti aparmalıdır ki, bax bu Ermənistanla Azərbaycan iqtisadiyyatı bir-birinə bağlansın və həm Ermənistan, həm Azərbaycan bundan bəhrələnsin? Əslində biraz çətinlik, psixoloji daha çox problemlər var. Cəmiyyətlərdə də var, xalqlarda da var, hökumətlərdə də, dövlətlərdə. Yəni bu güvənsizlik ortamı və psixoloji problemlər var. Amma söhbət nədən gedir? Mən belə başa düşürəm ki, Ermənistan ümumiyyətlə Dağlıq Qarabağ adlanan, o dırnaq içində adlanan problemi öz üzərindən atmağa çalışır. Yəni düşünür ki, bu Rusiyanın artıq problemidir, mənim deyil. Və bu çox yaxşıdır, əgər elə düşünürsə. Və biz burada onlarla bu məsələdə həmfikir ola bilərik. Və mən belə başa düşürəm ki, Ermənistan-Azərbaycan münasibətlərinin gələcəyi, yəni yaxın perspektivdə danışıqlarda, mən də düşünürəm ki, birbaşa təmaslar mütləqdir, lazımdır, vacibdir və olacaq. Ermənistan-Azərbaycan münasibətləri ilə Xankəndi və ətrafında olan məsələlər bir-birindən ayrılacaq çox güman. Yəni, ərazi bütövlüyünün tanınması, sərhədlərin dəqiqləşdirilməsi Xankəndində yaşayan erməni icmasının problemindən ayrılacaq. Və biz buna nail olsaq, Ermənistanla birgə buna nail olsa, bu çox yaxşı bir president yarada bilər. Çünki Ermənistan da deyəcək ki, mənim ərazi iddialarım yoxdur, ərazi bütövlüyünü tanıyıram. Bizim də ərazi bütövlüyünü tanımaq onlara da vacibdir. Çünki son zamanlar bu Zəngəzur məsələsi ortada ciddi narahatçılıq yaratmışdı. Və sərhədlərin dəqiqləşdirilməsindən sonra kommunikasiyaların açılması və ticarət münasibətlərinin bərpası daha asan məsələdir məncə. Çünki Qafqaz xalqlarının ən çox yaxşı bacardığı məsələlərdən biri də ticarətdir. Bizdə də var o, Ermənistanda da var, ermənilərdə də var. Yəni, bunu anlaşacağıq, ticarət də başlayacaq. Və zaten bu 30 il ərzində Gürcüstan üzərindən və Gürcüstanda bu ticarət olub. Türkiyə ilə Ermənistanın Gürcüstan üzərindən ticarət dövriyyəsi 250 milyon dollara yaxın olub. Azərbaycanla Ermənistanın ticarət dövriyyəsi təqribən 50 milyon dollara yaxın olub. Amma Gürcüstan üzərindən və Gürcüstanda baş verib hadisələr. İndi birbaşa münasibətlərin bərpası, kommunikasiyaların açılması kifayət qədər ciddi perspektivlər var. Ermənistan üçün də var, Azərbaycan üçün də var. Amma biraz mənə elə gəlir ki, zamana ehtiyac yaranacaq. Çox ciddi zamana ehtiyac yaranacaq. O çəkincələr, yəni psixoloji bariyerlər, onlar aradan qalxmalıdır. Və bunun üçün də iki tərəfli görüşlərin tək dövlət və hökumət başçıları səviyyəsində yox, vətəndaş cəmiyyəti, siyasi partiyalar, jurnalistlər, adi vətəndaşlar. Məsələn, niyə belə bir praktikadan da istifadə eləmək olar ki, Azərbaycan vətəndaşları hansılar ki, öz yaxınlarının qəbirləri Ermənistan ərazisində qalıb, ora ziyarət eləsinlər. Ermənilər var ki, Şəkidə yaşayıblar, Sumqayıtda yaşayıblar, Bakıda yaşayıblar, başqa Gəncədə yaşayıblar, orada gəlsinlər. Yəni, bir-birləri ilə belə insani münasibətlərin də, insanlar arası daha doğrusu münasibətlərində yaranması mənə elə gəlir ki, gələcəkdə çox vacib rol oynaya bilər və yeni nəslin artıq başqa cür köklənməsi lazımdır. Çünki son 15-20 ildə, ümumiyyətlə 30 ilə yaxın bir müddətdə Azərbaycan gəncləri ilə Ermənistan gəncləri bir-birini tanımırlar. Onlar Marsdan gələn bir insan təsəvvürü var onlarda. Yəni, bu təsəvvürlər aradan qalxmalıdır, bu psixoloji bariyerlər aradan qalxmalıdır. Amma Ermənistanın iqtisadi olaraq həm Azərbaycan, həm Türkiyə ilə sərhədlərin açılmasından ancaq uda bilər. Ancaq uda bilər. Və biz də bu sözü deyəndə bəzi Azərbaycanın cəmiyyətinin içindəki olan bəzi çevrələr bundan da narahat olur ki, niyə Ermənistan udmalıdır? Udmalıdır. Ermənistan udmasa niyə bunu etməlidir ki? Ermənistan da udmalıdır. Yəni, iqtisadi nöqteyi nəzərdən də udmalıdır. İqtisadi dividend qazanmalıdır, iqtisadiyyatları güclənməlidir. Bir tərəfin udması o biri tərəfin yalnız uduzmasına gətirir. Ümumiyyətlə, bu yanaşma səhvdir. Çünki bu yanaşma gecə tezi müharibələrə, əlbəttə, tamamilə doğru. Yəni, bir dəfə bu tərəf uduzacaq, o bir dəfə. Amma indi dünyada win-win deyirlər də. Yəni, elə bir siyasət yürüdürsən ki, həm sən udursan, həm qonşun udur. Həm sən udursan, həm oponentin udur. Yəni, bu mümkündür və bu düşüncə əslində texnologiyalarda gəlib, siyasətə gəlib, həyatın bütün sahələrinə gəlib. Amma təəssüf ki, Azərbaycan bizim regionda bu düşüncə azdır. Və mənə elə gəlir ki, gələcəkdə iqtisadi dividendlər və münasibətlər iqtisadi dividendlər gətirməyə başladıqca hər iki toplum üçün bu psixoloji gərginliklərin də azalmasına səbəb olacaq.
Və Ermənistanın perspektiv olaraq Türkiyə ilə, Azərbaycanla normal münasibətləri qurulması həyati vacib məsələlərdən biridir. Həm də o mənada ki, Ermənistanda iqtisadi vəziyyət yaxşılaşmasa, köç dalğası daha da artacaq. Ermənistan üçün bu ciddi problemlərdən biridir və Ermənistana köç dalğası artması gələcəkdə elə bir nöqtəyə, sınma nöqtəsinə çata bilər ki, demoqrafik olaraq o bərpası mümkün olmayacaq. Və müharibə təhlükəsi qaldıqca və heç bir iqtisadi münasibətlərin olmadığı təhlükəsi qaldıqca Ermənistandan da köç axını güclənəcək. Bu da problemlərdən biridir. Ona görə də mən düşünürəm ki, Ermənistanla Azərbaycanın həm hökumət dövlət başçıları birbaşa görüşməlidir. ATƏT-siz, Rusiyasız, nə bilim başqalarsız elə getsinlər, görüşsünlər, söhbət eləsinlər. Nazirlər birbaşa görüşməlidir. Siyasi partiyalar birbaşa görüşməlidir. Müxalifət ola bilər, iqtidar partiyası da ola bilər, fərqi yoxdur. Sivil toplum, jurnalistlər birbaşa görüşlərdən, təmaslardan qaçmaq lazım deyil. Natiq bəy, çox sağ olun. Mən təşəkkür edirəm. Qonağımız olduğunuz üçün təşəkkür edirəm sizə. Sağ olun. Sağ olun.